Hər vaxtınız xeyir olsun izləyicilərimizi və bloqerlərimizi salamlayırıq. Bugün Bakıda və digər şəhərlərdə keçən 7 may aksiyası barədə onun 7 may aksiyasını, onun ibrət dərslərini müzakirə edəcək. İlk öncə Bakıdan müxbir Nurlan Libre bizə qoşulur. Zəhmət olmasa bugün aksiya zamanı müşahidə etdiklərinizi bizimlə bölüşərdiniz. Aksiyanın dağıdılması, jurnalistlərə olan münasibət, etirazçılar olan münasibət. Buyurun. Axşamınız xeyir olsun xanım. Başdan sizləri salamlayıram. Deməli bu günləri əvvəlcədən təyin olunduğu kimi paytaxtın 28 may adlanan ərazisində bir qrup vətəndaş toplaşmışdı etiraz aksiyasına qoşulmaqdan ötürü. Aksiyanın başlamağına bir 20 dəqiqə qalmış, yəni 3 tamamdan 3-ə 20 dəqiqə qalmış. Artıq polis əməkdaşları potensial etirazçı bildikləri şəxsləri heç bir sorğu-sual tutmadan saxlamağa başladı. Aksiya başlanan kimi təxminən bir 10 nəfər saxlanmışdı. Etiraz aksiyası zamanında biz müxbirlər olaraq orada bir də görüntülərə baxsaq görərsiniz ki, kimlərə ki göstərildi, yaxınlaşırdıq, müsahibə almaq istəyirdik o ərazidə olan vətəndaşlardan. Polis əməkdaşları həmin şəxsi saniyələr keçmədən saxlayırdı. Və bu belə davam etdi. Təxminən 30 yaxın vətəndaş 28 may ərazisində saxlanıldı. Yolda və süsüyü tıxac yatmışlar. Mən 28 maya gələrkən yolda əməl başlı maşınların qarşı kəsilmişdi ki, nəqliyyatın hərəkəti olmasın. Avtobuslarla, zatlarla insanlar gələ bilməsinlər. Bunları müşahidə etmişdim. Aksiyada polis qeyri-advokat güc tətbiqi ilə qarşılaşdı. Etirazçılara qarşı bir yaşlı qadının üstünə tutalım. Bəzən ona yaxın polis əməkdaşı gedirdi onu saxlamaq üçün. Yerdə sürünənlər oldu, ayaqların yerdə kəsilib havada aparılan insanlar oldu. Xüsusən qadınlara qarşı zorakılıq halları tez-tez müşahidə etdik. Və jurnalist həmkarlarıma qarşı fiziki zorakılıq halları baş verirdi tez-tez. Mənə qarşı, Ədəs Hafizliyə qarşı, Zəhrə Kələndarovaya qarşı zorakılıq hallarına öz gözümlə şahid oldum. Orada polis əməkdaşları bizə çəkiliş aparmağımıza mane olmaq üçün hər vəsilə cəhd göstərdi. Çünki qeyri-advokat güc tətbiq edirdilər, xüsusən doblomarka polis maşınlarına vətəndaşları əyləşdirərkən. Çoxlu Bəli. Bəli, eşidirik sizi. Qat kəsirdə bizimlə Bakıdan müxbir Nurlan Libre idi. Buyurun, siz necə hesab edirsiniz bugünkü aksiya baş tutmuş hesab oluna bilərmi? Orxan bəy, buyurun. Təşəkkür edirəm Sevinç xanım, minnətdaram sizə. Xahiş edirəm izləyicilərdən canlı yayımızı bəyənin və paylaşın. Hər birinizə minnətdaram. Deməli, əziz izləyicilər və əziz blogerlər, mən bu mitingi, aksiyanı deməli, həqiqətən də baş tutmuş hesab edirəm. Çünki hakimiyyət özünüz gördünüz ki, nə qədər polisi ora tökmüşdür. Bu elə belənsinə tökülməyib o polislər ora. Hakimiyyət bəlkə narahatdır ki, Azərbaycan xalqı blogerlərə baxıb hamısı meydana tökülüşə bilər. Bəli, tökülüşəcək də. Öz haqlarını tələb edəcək də. 7 may büyürləri blogerlər Azərbaycanda tarix yazdı. Bunun altını çizərək deyirəm, heç kim də bu tarixə qara ləkəs ata da bilməz. Bəli, orada tutulanlar olub və onların hamısı azadlıqdadır. Çünki ora gələn insanlar hamısı öz haqlarını tələb eləyirdi. Orada bir dənə istefa şüarı səslənməyib, orada təkramiz ifadə səslənməyib, polisə qarşı müqavimət olmayıb. İnsanlar dinç şəkildə gəlib öz etirazlarını bildirdilər. Burada birinci nə deməli insanlara maraqlıdır?
Və biz bunu təşkilatlara da müraciət eləmişik. Özünüz gördünüz ki, yəni polislər ora gəldiyi halda, bu polislər ora insanlar elə bir kimi müsahibə verir müxbirə. Daha öz adını deyəndə polislər gəlib həmən insanları aparır. Bu Azərbaycanda diktatura rejiminin olduğunu əyani sübutudur. Və bu diktatura çökəcək. İlham Əliyevin dizlərini blogerlər, müxalifətçilər, jurnalistlər bir gün meydanlarda qoyacaq. Bu rejim həqiqətən də getməlidir. Bu rejim Azərbaycan xalqını məhvə aparır. Bu rejim Azərbaycan xalqının iliyini sümürür. Ona görə də qorxur, əzizən vətənlər. Siz ora istər 5 nəfər gəlin, istər 10 nəfər gəlin, istər 20 nəfər gəlin. Bu rejim sizdən qorxur. Bu rejim qorxur ki, siz 20 nəfər birləşə bilərsiniz. Siz 20 nəfər böyük bir qüvvə ola bilərsiniz. Onları elə belənsə yığmamışdılar ki, o polisləri ora. Yolları elə belənsə bağlamamışdılar ki, ona görə qorxurlar. İt kimi qorxurlar bunlar. Bunlar Azərbaycan xalqı ilə hesablaşmağa məcburdular. Bunlar Azərbaycanda körpələrin pulunu qaytarmağa məcburdular. Hər bir Azərbaycan vətəndaşının haqqını verməyə məcburdular. Biz bu hakimiyyəti buna məcbur eləyəcək. Ya xalqın yanında olacaqsan, ya xalqın istədiyini verəcəksən, ya da İlham Əliyev rədd olub gedəcəksən ailə ilə birlikdə və xalqdan oğurladığın pulları, milyardları xalqa qaytaracaqsan. Bundan heç sənin şübhən olmasın. Bugünləri blogerlərə minnətdaram, ora çıxan insanlara minnətdaram, onların qarşısında baş əyirəm. Siz həqiqətən də əsl Azərbaycanlısınız. Sizin damarınızda əsl Azərbaycanın qanı axır. Çünki siz qorxmadan, o boyda polislər orada ola ola, hamınız gəldiniz meydana, kimi sürüsələr də, kimin ayaqlarından tutub aparsalar da, yenə də öz sözünüzü dediniz, çəkinmədiniz polisindən, çünki bu polis bir gün utanacaq, bir gün sizin ayağınızın altına düşəcək, deyəcək ki, bağışlayın məni, biz bu diktatura xidmət eləyirdik, o gün gələcək və o gün uzaqda deyil, mən Sevinç xanım. Bu aksiyanı həqiqətən də belə deyim möhtəşəm bir qəbul edirəm. Çünki ora daha çox insan gəlmişdi, polislər onun qarşısını almışdılar və çox insanlar yazdı ki, biz əfsuslar olsun ki, həmən yerə düşə bilmədi, çoxsu da maşınla gəlib və bəyəqlar jurnalistin də dediyi kimi süni tıxaclar yaradmışdılar ki, insanlar həmən o meydana gəlib çıxa bilməsinlər. Bu hakimiyyətin üz qarasıdır. Bu hakimiyyətin həqiqətən də sizdən nə qədər qorxduğunu ifadə eləyir, biliruzə verir. Ona görə də əziz Azərbaycanlılar, biz hamımız birləşməliyik, hamımız bir yumruq olmalıyıq. Bütün partiya liderlərinə səslənirəm. Gəlin, hamınız meydana gəlin. Dəstək verin blogerlərin bu addımlarına. Blogerlərlə bir yerdə olun. Çoxsu deyir, blogerlər söz söyəndir. Blogerlər sənin var yoxu söymürlər. Blogerlər hakimiyyətə söyür. O hakimiyyətə ki, o hakimiyyət bizim anamızı, bacımızı yerdə sürüyür. Polisin vasitəsilə. O polisə söyür ki, o polislər bizim anamıza, bacımıza mitinglərdə hörmət eləmirlər. Onların ayaqlarından tuturlar. Çox üzr istəyirəm. Qışlarının arasına girirlər. Bu əxlaqsızlıqdır. Bu polisin zorakılığıdır. Ona görə də Azərbaycan polisi, sən meydanlarda cavab verəcəksən. Sən o anaların ayağının altına düşüb yalvaracaqsan. Vaxt gələcək. Bunu unutma. Sən bu günləri Əliyevlərə köləlik edirsən. Elə. Amma unutma ki, o gün gələcək ki, sən o anaların ayağına düşüb yalvaracaqsan ki, səni əhv eləsinlər. Səni bağışlasınlar. Mən təşəkkür edirəm bir daha. Ora gedən insanlara, jurnalistlərə təşəkkür edirəm. Azad mediyada Sevinç Sadıqova, Natil İspatova, ola bilər bəzi jurnalistlər yadımdan çıxmaqlarını çəkmədim. Və əməyi kimin keçibsə orada, hamısına minnətdaram. Və 21 mayda miting olacaq, onu birazdan danışacaq. Təşəkkür edirəm Sevinç xanım. Biz sizə təşəkkür edirik. Buyurun, Qabil bəy. Qabil bəy. Deməli mənə buyurun. Hər birinizə təşəkkür edirəm. Sevinç xanım, siz də çox sağ olun. Bloqerlərimizi də yenə də salamlayıram. Tamaşaçılar da salamlayıram. Miting möhtəşəm oldu. Deməli, partiyalardan Xalq Cəbhəsinin nümayəndələri, Haqq Ədalət Partiyasının nümayəndələri, Əli Əliyevin partiyasının nümayəndələri, funksionerləri iştirak elədi. Hələ onlar saxlanıldı, əksəriyyəti və 100-dən çox insan saxlanıldı.
deməli çox böyük taktikalardan istifadə elədilər. Məsələn, indi mən alıram məlumat ki, avtobus şoförlərinə tapşırılıb rayondan gələnlər mitingdən söz salın, avtobuslarda adam olub, mitingdən söz salın, kim mitingə adı çəksə, mitingə getmək, mən də gedirəm deyib məsələn. Və bu deyib ki, mən də sən də gedirsən, mən mitingə gedirəm. Belə, yəni söz alıb və tutub saxlayıblar. Bundan başqa, əzizən vətənlərim, yenə deyirəm, müxtəlif yerlərdə əsasən də Səməd Vurğun heykəlinin yanından belə kəsiblər, qaytarıblar. Cəmaatın qabağına keçirlər müxtəlif. Bir də əsas insanlar toplaşanda orada bizim bir balaca səhvimiz oldu. Müəyyən saat, vaxt, dəqiqə təyin eləməliydik. Hamı heykəlin dibinə yığılmalıydı. Biz bunun təbliğatını aparmamışdıq. Ona görə də bir balaca təşkilatçılıq orada zəif oldu. Deməli, əsas məsələ 100-dən artıq adam 1 saat ərzində buraxılıb. Cəmi 2-3 nəfər 3 saat saxlanılıb orada. Qalan hamısı buraxılıb. Bundan başqa Vali Hibadovun partiyası orada olubdu, Xalq Hərəkatının üzvləri orada olubdu və bu partiyanın funksionerlərinin orada olması o deməkdir ki, o partiyanın digər əməkdaşlarına da, üzvlərinə də, necə deyərlər, gələn dəfə mitingə qatılmağına bir vasitə olacaq. Bu çox gözəl haldır. Qaldı jurnalistlərə təşəkkür edirəm, amma jurnalistlərdən xahişim odur ki, növbəti dəfə cəmaata mikrofonu yaxınlaşdırmasınlar. Qoy hamı bir yerə yığılıb, orada bir nəsə istefa, nəsə bir şuar səsləndirəndə onda jurnalistlər yaxınlaşsınlar. Jurnalistlərlə çox əlaqəmiz genişdir. Üzən tərəf nə oldu mitingin? Yaxşı tərəfləri çox oldu. Dünya ən böyük media qurumları yayımladı. İlham Əliyevi polislərə öz efirimdə müəyyən qədər təşəkkür elədim. Mən başqaca burada da təşəkkür edirəm ki, İlham Əliyevin əsas simasını bir daha ortaya qoydular. Elə bilməsinlər ki, indi başqa devrandır, o qeyri-hökumət təşkilatları ələ ala bildikləri, cibindən maliyyələşdirdikləri qeyri-hökumət təşkilatları belə biganə yanaşırdılar. İlham Əliyevə sərf edən addımlar atırlar əksəriyyəti bəziləri. Biz onların bütün əməllərini tərcümə ilə veririk beynəlxalq təşkilatlara orada olan zorakılıqları. Deməli, İlham Əliyev gördü ki, polis anaları, xalqı döyən polislərin anaları İlham Əliyevin əmrinə tabi olmurlar. İlham Əliyev məcbur oldu ki, polisləri özü gəzdirsin. Yəni, Azərbaycan xalqı öz-özünü saxlaya bilmir, amma İlham Əliyevin göstərişi ilə demişlər ki, koronavirus pandemiyası vaxtı itlərinizi gəzdirə bilərsiniz. İtləri saxlayan kimdir? Kənddə it gəzdirən var, o kənddə qoyunu qorumaq üçündür, evi qorumaq üçündür. Onu axşam açırlar, səhər bağlayırlar. Bakıda da iti ancaq 5-6 dənə məmurlar saxlayır. Yəni, 100 nəfər məmurlar. Onlara da icazə lazımdır. İstədiyi kimi istədiyi cürə gəzirlər. Deməli, o əmri verməkdən o xalqı döyən polisləri anaları gəzdirməliymiş də o küçələrdə, zada, bazar günləri. O da tabi olmurlar. Başqa təşəkkür edirəm hər kəsə mitingin təbliğatını aparanlara. Bu dəfədəki mitingimiz daha möhtəşəm olacaq, daha gözəl olacaq. Durmaq yoxdur, yola davam. Buyurun. İmamətdin bəy, istəyirsiniz siz danışın, yəni Sevinç xanım olubsun səsi biraz kompüterində sıxıntı var. İmamətdin bəy. Danışın bəy, danışın, buyurun. Tamam, o zaman söz istəyirəm mən elə özüm götürəm. Dəyərlən vətənlər, dəyərli qardaşlar, burada olan hər kəs, möhtəşəm bir miting, bunun başqa bir adı, başqa bir familiyası yoxdur. Doğrudan da çox əlaydı, çox gözəl idi. Hər kəsi, necə deyim, insanın qəlbin oxudu sadəcə olaraq. Amma bizim də zəifliyimiz var idi. Bizim də hardasa günahlarımız var idi. Amma çox möhtəşəm idi. Ora gələn insanlar, gəlmək istəyən insanlar, orada heç kim əziyyət çəkmədi. Sadəcə Azərbaycan polisi başladı hər zaman olduğu kimi Azərbaycan vətəndaşlarını düşmən gözündə görməyə davam edir. Bugün vilayət Eyvazov. Bugün vilayət Eyvazov Azərbaycan vətəndaşının xidmətində duracaq polis yetişdirmir. Bugün vilayət Eyvazov Azərbaycan hakimiyyətinin ələxsus da Əliyevləri əldə tutmaq üçün polis yetişdirir. Öz ailəsini, öz polisini, öz hər bir şeyini buna qurban veribdir. Amma bugün biz tarix yazdıq. Buna kölgə salmaq istəyirlər. Buna istər hakimiyyət, iqtidar istərsə də cib müxalifəti başlayacaq yenə. Artıq belə deyim də kampaniyalara başlayıblar. Bəzi bir neçə özünə nə bilim nə deyənlər ad familiya vermək istəmirəm. Artıq başlayıblar ki,
Oturublar orada 7 mayla miting elədilər. Bəli, biz bunu elədik. Biz bunu elədik. Bugün Azərbaycanda mövcud olan 50 yaxud 45, çox hamısını demək istəmirəm, çünki qeyrətli insanlar var. Qeyrətli partiya və qardaşlarımız var. 45-50 müxalifət partiyasının edə bilməyəcəyini bugün burada gördüyünüz blogerlər, burada gördüyünüz qardaşlar, bizim təbliğatımız nəticəsində bunlar oldu. Doğrudur, istədiyimiz nəticəni almadıq, amma eybi yox. Hədəfə yavaş-yavaş, amma bu addımlarla biz getməliyik və gedəcəyik də. Bugün olmadı, 19 martda olmadı, bugün olmalıydı. Bugün olmadı, 21 martda eləyəcək. Amma biz yetər ki, xalqın sözünü deyirik. Biz yetər ki, xalqdan gələn şikayətlərə müsbət nəticə veririk. Buna qarşılıq veririk və bütün Azərbaycan vətəndaşını meydanlara səsləyirik. Sənə demirəm, get əlinə silah al. Sənə demirəm, get kimisə öldür. Onlar zaten, onların xisləti belədir. Onlar teröristdirlər. Bugün Azərbaycan hakimiyyəti terroristdir. Onlar terroru maliyyələşdirirlər. İstər Sokar olsun, istər digərlər olsun. Fərq etməz. Nəticə itibarilə başda dayanan Əliyev, Əliyeva cütlüyüdür. Amma dəyərli Azərbaycanım, sən bir olmalısan, sən yumruq kimi birləşməlisən, sən ayağa qalxmalısan, sənin haqqın yeyilməməlidir, sən haqqını yedizdirməməlisən. Çünki axı biz heç nə demədik. Biz dedik çıx məmur özbaşınalığına son de. Biz dedik çıx məmur talanına son de. Biz dedik çıx pulundan çıx danış. Biz dedik şikayətini çıx dilə gətir. Biz demədik çıx Əliyev, Vəliyev söhbət elə. Amma şükürlər olsun, həm də olsun Allaha ki, doğrudan da biz artıq yavaş-yavaş böyüyürük, təşkilatlanırıq, insanların qorxu xofunu 3 il, 4 il bundan qabaq biz mübarizəyə başlayanda 55 min cür bizə vedrə qoşdunuz. 55 min cür bizi rəzil eləməyə, rüsva eləməyə çalışdınız və bilirdiniz ki, bir gün o birliyi biz bloggerlər yaradacaq. Və bilirsiniz ki, indi də bilirsiniz ki, bir gün hakimiyyət Azərbaycanda xalqın təşəbbüsü ilə bloggerlər edəcəkdir. Bunu biz edəcəyik. Azərbaycanın milli qeyrətli hakimiyyəti yaranacaq. Demokratik Azərbaycan qurulacaq. Biz demirik ki, biz də istəyirik dünya dövlətləri, Amerika, Kanada, İsveçrə və digər müstəqil demokratik dövlətlər kimi biz də istəyirik yaşayaq. Biz də istəyirik ki, ölkəmizdə heyvanların haqqı olsun, hüquq olsun, hər bir canlıya haqq olsun, hüquq olsun, insan haqları bəyənilsin, tanılsın. Biz bunu istəyirik. Biz istəmirik ki, şahlar ölkədə konstitusiya olsun, şahlar ölkədə qanun olsun. Biz istəyirik ki, qanunlar ölkənin şahı olsun. Və bunun üçün də 21 maydan danışmaq istəmirəm, amma 21 maya təkrar qayıdacaq və 21 mayda yeni miting elan eləmişik. Yenə dəyərli və qeyrətli Azərbaycan xalqı öz haqqını meydanlara çıxıb tələb edəcəkdir. Təşəkkür edirəm. Təşəkkürlər Süleyman bəy. Manaf bəy, söz sizə verdim. Buyurun. Sevinç xanım gəldi. Buyurun. Sevinç xanım gəldi. Evet. Sevinç xanım, eşidirsiniz mi? Bəli, bəli. Manaf bəy, buyurun, eşidirik sizi. Buyurun. Təşəkkür edirəm Sevinç xanım. Mitingdən sonra bizi bir araya topladığınız üçün və bloggerlərə salamlayıram. Əziz xalqım, sizləri salamlayıram. Polis məsələsinə gələcəm, amma ondan öncə orada olması vacib olan insanlar var. Hansı ki, onların başında qazilərimiz dayanır. Sosial şəbəkələrdə ən çox bugün, ən çox şikayət mövzusu sözsüz ki, qazilərdir bugün. Müharibənin üstündən aylar öncə, aylar keçməsinə baxmayaraq, bugün qazilərin problemləri hələ də aktual olaraq qalır və bu rejim tərəfindən həll olunmur. Kimisi böyrəyini satmaq istəyir, nə bilim, kimisi intihara cəhd eləmək istəyir. O qaziləri mən sual verəm, niyə gəlmədiniz, harada idiniz, hə? Siz başa düşmürsünüz ki, bu hakimiyyət, bu dövlət hər şey sizə boşludur. Mən bunu hər zaman deyirəm, deyəcəm də. Bunu belə qəbul edin ki, istəyir vətəndaş, istəyir dövlət, sizə boşludurlar. Və belə baxıram, görürəm, əsas bizim problemimiz polis məsələsidir, çünki hər şeyi, bütün bu mitinglərin qarşısını alan, hətta təsəvvür edin ki, bugün əgər bir qazi, qazinin qorxduğu və çəkindiyi yeganə sərhəd varsa, o polisdir. Biz polisə qarşı mübarizə aparmalıyıq bugün. Əsas bu dəqiqə, inanın mənə, biz bütün sərhədləri belə deyək, aşıb keçmişik.
bütün özümüzə o cəsarəti tapıb, bütün o hər şeyi qoymuşuq kənara, o sərhədləri, o bariyerləri aşıb keçmişik. Bizim bugün qarşımızda dayanan yeganə problem polis problemidir. Biz o polislərə son nöqtədə artıq biz son dayanacağa gəlib çıxmışıq biz. Bizim qarşımızda bir dənə maniyə var, o da polisdir. Və xalq olaraq biz oturub o maniyəni, o polis maniyəsini, tək bir dənə bunu biz şey eləməliyik, düşünməliyik. Polis əzib keçsək, inqilab qaçılmazdır, hakimiyyət dəyişəcək, xalq azadlığına qovuşacaq. Və bunu belə başa düşün. Və görürsünüz, meydanlarda polislərin işgəncələrini hamımız görürük. Və bilirsiniz, xalq olaraq içimizdə polisə qarşı bir nifrət olmalıdır. Mən açıq şəkildə, çəkinmədən burada çağırış edirəm. Polisə qarşı nifrət aksiyasına sizləri dəvət edirəm. Polisə qarşı nifrət. Hansı ki, o meydanlarda bugün mən baxıram, gənc anadır, qucağında körpə uşaq, o ananı uşağı ilə bərabər necə zorakılıqla basırlar, maşına aparırlar. Və yaxud da xəstə bir 70 yaşında ahıl bir ananı zorla polislər. Bunlara görə biz nifrət olmalıdır, polislərə qarşı nifrət. Əzib keçməliyik biz polisləri. And olsun Allah deyirəm. Bugün bizim qabağımızda duran yeganə mani o polisdir. O polisi əzib keçsək, heç kim bu xalqın qabağında dayana bilməz. Heç kim. Çünki mən bu xalqı tanıyıram. Bu xalqı tanıyıram. Yaxşı bələdən bu xalqın cəsarətinə, bu xalqın varlığına əminəm ki, o polis maniyəsini əzib keçsək, bizim qarşımızda heç kim dura bilməz, dəyərli vətənlər. Ona görə də ən çox o polis maniyəsini biz əzib keçməyə çalışmalıyıq. Bugünkü mitinqdə kifayət qədər uğurlu alındı. Yenə də ən son nöqtə gəlir, yenə polis şərəfsizliyi üzərində dayandıq. Şahidlər, məsələn, məlumat göndəriblər, video atıblar. Hamısının problemi, bugün Azərbaycan xalqının problemi polisdir. Azərbaycan xalqının qorxusu polisdir. Azərbaycan xalqının, nə bilim, bütün dərdi, bəlası polisdir. Ona görə də polislərdən qorxmaq lazım deyil, dəyərli vətənlər. Nəzərə alın ki, polis də sənin kimi bir insandır. Formanı geyinmək o demək deyil ki, o sənin Əzrailindir, o sənin cəlladındır, o sənin, nə bilim, ölüm mələyindir. Xeyr, forma o da bir insandır. Onun da dörd ayağı, iki ayağı, iki göz var. Vəssalam, dəyərli vətənlər. Bu qədər. Bu qədər sadə, bu qədər basit. Polis maniyəsində əzib etsək, İlham Əliyev ölkədən qaçacaq. Hələlik bu qədər sözü verirəm. Təşəkkür edirəm sizə. Amma hər halda polis bizim xalqın övladları. Burada yəqin siz öz vəzifə borcunu aşan tutursunuz. Yəni bugün qəddarlıqla dinc adamları, dinc adamları dağdan polisləri nəzər tutursunuz. Amma əlbəttə polis də bu xalqın övladlarıdır və biz onları öz vəzifə borcunu yürətməyəcəyik. O polislər çox şey eləyir, olar. Təşəkkür edirəm. Buyurun. Eşad bəy, buyurun Eşad bəy. Təşəkkür edirəm, hər kəsi salamlayıram. Sevinç xanım, təşəkkür edirəm ki, bizi mitingdən sonra bir araya yığdınız. İzləyiciləri təşəkkür edirəm ki, izləyirlər, bəyənsinlər, paylaşsınlar bir zəhmət bu verilişi. Deməli, bugünkü miting demək olar ki, çox möhtəşəm bir miting oldu. Bir daha İlham Əliyev, Mehriban Əliyev və Paşayevlər, Əliyevlər onu da göstərdilər ki, bunlar xalqdan qorxurlar. Bunlar kütlənin 10 nəfər, 15 nəfər hətta bir yerə yığışmağına çox narahatçılıq hissi keçirdirlər. Mitingdə video kadrlara baxdıqda əziyyəti keçən bütün jurnalistlərdən, Allah onlardan razı olsun deyirəm, biz baxdıqda görürük ki, orada hətta elə şikayətçilər var ki, ad familiyasını belə deyə bilmir, gəlib adamı hopstop edib götürüb aparılır. Adam heç şikayətə də yox, sadəcə adını, familiyasını soruşurlar, polislər gəlib götürüb onu sözün əsl mənasında oğruyurlar. Yəni orada mən hər zaman hər çıxışımda deyirəm, nə qədər ki canımda can var, bu hakimiyyət getməyib, bir daha da deyəcəm. Azərbaycanı idarə edənlər Yezidi Kürdlər və erməni məşərli məmurlardır. Bu bütün youtuberlər, blogerlər də bilir. Sevinç xanım sizin kanaldan da gedib, Qənimət bəyin də, Azad Sözdən də. Baxın, bəylər Eyyubov kimilər, baxın, bax bu günləri orada əmir verənlər, bəli, polislər bizim xalqdandır, bizim millətdəndir. Amma onlar ehtiyacdan gedib bu günləri polisdə işləyirlər, 500 manata, 1000 manata görə.
Ancaq orada maşına basın, aparın əmrini verənlərin çoxusu Naxçıvanlılardır. Naxçıvan klanıdır. Bakını mağara tipli insanlar, saçqan salafanı ilə yiyənlər gəlib Bakını zəbt ediblər. Və bunlar istəməzlər ki, bu cürlə gəlir mənbəyi olan Azərbaycanı əldən versinlər. Bəli, onlar çalışacaqlar zorakılıq desinlər, polis gücünə də. Bəli, onlar çalışacaqlar ki, baş prokuroru Əlmeymunu Kamran Əliyevin vasitəsilə şərliyib insanları həbsə doldursunlar. Necə ki, bundan öncəki baş prokuror anası erməni Dusya oğlu Zakir Qaralov idi. Azərbaycanın, Azərbaycan Respublikasının baş prokuroru 30 ilə yaxın baş prokuror çalışmış bir insanın anası erməni idi. Baxın, bu günləri bütün sosial şəbəkələrdə sizin kanal vasitəsilə blogerlər, qardaşlarımız paylaşır. Sahil Babayev, nənəsi ermənidir. Millət indad eləyir. Qazilərimiz orduda ermənilərin qarşısında dik diyanan qazilərimiz bu günləri bir nənəsi erməni Sahil Babayevin qarşısında aciz qaldı. Bəli, bu günləri həmin mitingə həmin qazilərimiz çıxmalıydı. Hansı ki canlı efirlərdə özlərini doğruyurlar, icra başçısından narazıdırlar, hansı ki Sahil Babayevdən narazıdırlar. Bu günləri ora çıxmalıydı tərtər hadisələrində övladlarını itirmiş, hansı ki bu qəddar rejim onların övladlarını öldürüb. Bu günləri çıxmalıydı Nardaran hadisələri. Bu günləri bir dənə Sovet qəhli çıxmamışdı. Biz siyasətə qarışmırıq deyib, siz indi evinizdə oturduqca, siz hesab edirsiniz ki, İlham Əliyev ya Mehriban Əliyeva sizin pullarınızı verəcək. Axı İlham Əliyev hər çıxışında açıq aşkar deyir ki, bu məmurları mən təyin etmişəm. Nazirləri də o təyin edib, polis rəislərini də, nə bilim, vilayət Eyvazovu da, bu Yezidi Kürt Çevik polis alayının rəhbəri Səhlab Bağırovu da, hansı ki Səhlab Bağırov zamanında qapısı olub, sumka daşıyan olub. İndi gətirib bu Yezidi Kürdü qoyublar Çevik polis alayına rəhbər. Övladlarının qəşək şəraiti var, Vilayət Eyvazovun özünün övladlarının qəşək şəraiti var, İlhamın, onun xanımının, nazirləri, millət vəkilləri. Bu günləri Azərbaycanda ziyalımız yox dərəcəsindədir. Bəs bu xalqın sözünü əlbəttə ki, bloger qardaşlarımız deyir və mən çox qürur hissi ilə deyirəm ki, bugünkü miting çox möhtəşəm oldu. Bütün dünyaya ispat olundu ki, yenə də Azərbaycanda quldur polis rejimidir. Bu hakimiyyət yalnız polislərin gücünə ayaqdadır. Və bu klanlar getməyənə dək, bu klanları rədd etməyənə dək durdu yoxdur. Təşəkkür edirəm, sonra davam edək. Təşəkkür edirəm sizə. Hər halda Azərbaycan Konstitusiyası millətinə, dininə və digər əlamətlərinə görə diskriminasiya etmir. Hər halda vətəndaşlarımızı narahat edən hökumət nümayəndələri arasında özlərini düşmən kimi aparanlardır. Biz bu məqamda toxunmalılar. Buyurun, eşidirik sizi. Bir kəlmə deyim mi? Bəli, o bizim konstitusiyada var. Mən burada dinindən, ilgindən asılı fərqli söhbət etmirəm. Azərbaycanda rəsmən 50 mindən çox erməni yaşayır. Bu rəsmi məlumatdır. Biz ermənilərlə müharibə şəraitindəyik və həmin o 50 mindən çox erməni hansı ki Azərbaycanın çörəyini yiyir, hansı ki bu günləri çoxları da yüksək vəzifədədir, nəyə görə olmalıdır? Nəyə görə bu günləri Azərbaycan vətəndaşının 10 nəfəri Ermənistanda yüksək vəzifədə oturmur? Və belə bütün reqlamentləri biz Azərbaycanlı kimi bunları biz boynumuza götürməliyik. Və etik qaydaları bütün Azərbaycan xalqı qorumalıdır ki, bunlar döysünlər, işgəncə versinlər, ana bacılarımızı yerdə sürüsünlər və bu günləri tənqidi ifadələr işlədən blogerlərə kimlərsə irad tutsunlar ki, bunlar söhür, bunlar təhqir eləyir. Bəs bunlar Azərbaycan xalqını yerdə sürüyüb, Azərbaycanda hicab qadağası qoyub, necidləri bağlayıb, insanlara tərtər hadisələrində bizim 2000-dən çox əskərimizi zülümlə öldürüb, Nardaran hadisələr, bə bu zülüm deyil, bəs biz ne? Mədəniyyət bizə qalıb, elə reqlamenti qormalı bizi, Sevinç xanım. Yəni bu Yezidi Kürdlər nəyə görə bu günləri sokar rəhbəri Rövnəq Abdullayev bir mağara adamı sokarı öz atamalı kimi talan etməlidir və Yezidi Kürdlərə yardım etməlidir. Bura Azərbaycanlılar nəyə görə azından ölməlidir? Bəlamız budur. Buyurun. Təşəkkür edirəm sizlərə. Sevinç xanım, dostum, minnətdaram. Deməli, dostlar, həqiqətən də biz insanlara nə dininə, irqinə, yəni dininə görə hörmət qoymamalıdır. Bizə insan lazımdır. Yəni o insan oldu, onun dini, irqi məni maraqlandırmaz. Amma
Əgər Azərbaycanda hansısa nə bilim bir etnik qrup formalaşıb mənim xalqıma qəsdən zülm edirsə, mən onun da adını deməliyəm. Bunu yəni burdan belə bildirirəm. Əziz həmvətənlər, dəyərli dostlarım, əziz Azərbaycan xalqı. Polis rejimindən, ailə hakimiyyətindən, diktatura ilə bir yolla danışılır. Meeting, meeting, meeting. Başqa yol yoxdur. Yəni gəlin sivil mübarizə aparaq, keçid dövrü olsun, nə bilim demokratik, yarım demokratik nəm keçək demokratiya olmayacaq. İlham Əliyev heç vaxt öz postunu elə belə sənə verməz. Xalqa qaytarmaq, çünki ona o mülkü kimi baxır. İlham Əliyev elə bilir ki, Azərbaycan elə bilir ki, o özünü elə hiss edir ki, o, Azərbaycan onundur. Biz həmişə danışırıq, qışqırırıq, hamını səsləyirik küçələrə. Mənə deyirsiniz ki, bu miting alındı, bəl alındı, bab elə idi. Mən hər İlham Əliyevi narahat elədiyim gün həzz alıram. Çünki o orada narahatdırsa yerində ki, bugün nə baş verəcək, deməli, mənim istədiklərim həyata keçir. Qaldı ki, mən İlham Əliyevdən heç bir düşmənçilik aparmayacağım. Bu gündən sonra mən İlham Əliyevin adını belə çəkməyəcəm ifirlərdir. Mən nəyimə lazımdır? Adam xəstədir, ruhi xəstədir, geçsin işinlə olsun. Mən neyin edirəm? Xalq deyəni deyəcəm artıq. Xalq demir Sosial Müdafiə Naziri. Nə bilim, o... Adını da bilim, yadımdan çıxartdım. O, onu pisləyəcəm. Rövnə Qabdullayevi pisləyəcəm. O birisiləri pisləyəcəm. Mən də məmurları pisləyəcəm. İndi sizə onu deyirəm. Düzdür. Mən də səhv eləmişəm. Mən belə fikirləşəm. Artıq buna bu qərara gəldim ki, balıq başdan iylənir. Amma biz başa çıxmaqdan ötürü gələk pilləkənlərlə çıxaq ora. O başa çıxmaq üçün. O pilləkənlərdən də gələk mən Rövnəqin üstünə basam, gələk mən onda Kəmaləddinin üstünə basa-basa çıxam İlham Əliyevi tutam xırtdəyindən. Ona görə də bu İlham Əliyev təyin elədiyi məmurlar var, hansı ki prokuraturasından narazısız, Sosial Müdafiə Nazirliyindən narazısız, hərbi prokuraturasından narazısız, qaziləri haradasınız? O işgəncə görən tərtər alanları, bacıları, orada işgəncə görən qardaşlar haradasınız? Niyə çıxmadınız? Niyə etmişsiniz bunu? Siz bir şeyi bilin. Heç vaxt heç nəyə nail ola bilməz. Kütləvi miting olmadan olmayacaq Azərbaycanda. Sən o qədər qışqır ki, Sovetski sakinin, mən gələcəm İlham Əliyevə nəm yaltaqlanıb cənab prezident deyəcəm, mənim nəsə olmayacaq o. Boş şeylər də xülya ilə yaşayırsan, bədbaxt uşaq. Sənə deyirəm ki, sənin, yəni mən heç buna digər bir etnik, nə bilim, hansısa bir şey də deyəm, hardansa yad ellilər də deməyəcəm. Sənin ölkəni yad planetlər, yəni, onlar sənin ölkəni zəbt edir, dağıdır sənin ölkəni. Balalarının gələcəyini keçmişin hamısını dardı bəlindən alır. Sən də mənə baxırsan ki, görüm imamətdir. Mən buradakı bu qardaşlar bu mitingi təyin elədi. Çıxdız bu günləri fəxr edirik. Allah hamd olsun. Azərbaycan sirkəm, mən fəxr edirəm ki, polislər düzülmüşdü həmin Azərbaycan balalardır, onlardır. Mən elə deyəcəm, düzülmüşdü, amma bir-iki dəfə nervləndim onlara, nəsə ağır söz dedim. Amma bu dəqiqədə deyirəm ki, onlar Azərbaycanlı balalar. 20-30 dənə düzülmüşdü qal cücəsi kimi. Oradan deyirdilər, sola dön, dönürdülər, sola qaçırdılar. Sağa dön, sağa qaçırdılar. Yəni, bunlar da vilayətin qullarıdır. Neyini? Amma bunlar bizim vətəndaşlardır, bizim polislərdir. Onlar da yəni, sıxma boğmaya salmaq lazımdır. Qaldı ki, sizin problemlərinizin hamısı mitiklərlə həll olacaq. Bugün Azərbaycan müxalifəti çıxıb bunu eləmirsə, əllərində o resursları olala, o adamları olala çıxıb onu eləmirsə, onu biz eləyəcəyik. Gec eləyəcəyik, amma eləyəcəyik. Onu blogerlər eləyəcək. Ölkədə blogerlər nail olacaq hakimiyyət dəyişikliyində. Dinç yoldan, konstitusiyon yoldan. Çünki biz heç vaxt zorakılığa çağırmamışıq. Biz çağırırıq. Konstitusiyanın verdiyi bizə imkanlardan istifadə edək və həmin konstitusiya hansı ki 95-ci ildə Heydər Əliyev qol çəkib. Bax həmin konstitusiya ilə İlham Əliyev dədəsinin qol çəkdiyi konstitusiya ilə orada haqlarımız var. Onları təmin edək. Bir də qaldı ki, insan haqları, hüquqlarının pozuntusu Azərbaycanda bugün polislər insan haq və hüquqlarını pozdu. Bizim qocalarımıza, gənclərimizə zülm elədi, işgəncə verdi, sıxdılar, tutdular, maşına itələdilər, əziyyətlər verdilər. Mən ona da qayıdacağam. İlham Əliyev beynəlxalq konvensiyaya uyğun ötəkçilik götürmüşdü. Avropa o qədər danışıram, hirsimdən fark edirəm. Baxıram, görürəm ki, o onlara əmr edir. Ona biz Azərbaycan polisində nə bilim, dedi, vicdanlılar var, kim? Dev qıraqda qalmışlar, amma vicdansızlar Azərbaycan qarşı bu hərəkət eləyənə Azərbaycan polisi demək olmaz.
Onların həqiqətən də bu günləri bizi izləyəcəz ən gəlir kişilərə qarşı belə hərəkət edirlər. İndi Azərbaycan qadınına qarşı belə hərəkət edirlər. Bəli, buyurun, eşidirəm. Bəli. Siz nələr müşahidə etdiniz və əsas çətinlik problem nə idi? Müşahidə elədiyimiz odur ki, demək 28 may ətrafında bütün gələn yollar bağlanmışdı. Özünüz də orada o müstəqil jurnalistlərin çəkdiklərini gördünüz də, Sevinç xanım. O əsas meydana gələcək yolları bütün hamısı bağlanmışdı. Şəhərin o hissəsində hər tərəfdə provkaydı. Yəni maşınlarla gəlmək istəyən insanlar, o ətrafa gəlib maşınları saxlayıb oradan düşüb piyada gəlmək istəyən. Hətta belə Sumqayıtdan belə gələn yoldaşlar gəlib ora sata bilmədilər. Yəni vaxtında sata bilmədilər. Ətraf, bütün ətraf bağlanmışdı küçələr. Mən belə baxdım bu günlərim, gördüm ki, bugünkü meeting, yadınızda olarsa o 2019-cu ilin 19 oktyabr mitingi qədər möhtəşəm oldu da. Yəni belə bir rezonans doğuran bir miting oldu. Hakimiyyət bu günlərim 2019-cu ilin 19 oktyabr mitinginə hazırlaşdığı qədər, o mitingin qarşısını almağa hazırlaşdığı qədər bu günə hazırlaşmışdı. Ona görə ki, xalq daha bu rejimin həqiqətən də getmək vaxtı çatıb. Bir Azərbaycan polisi ki, qadına qarşı bugün bu cür hərəkətlər elədi, bu həqiqətən də bu cür rejimin getməsini vaxtı çatdığını göstərir. Mən yenə də bütün xalqıma müraciət edirəm, deyirəm ki, 21 mayda bir meydana çıxan bütün o partiyalar deyirəm, o satılmış hakimiyyətə işləyən partiyaları deyirəm. Bütün partiyalara müraciət edirəm, deyirəm, bugün qarşısına çıxın, bu miting, 21 may mitinginə dəstək verin, bir olaq çıxaq bu quldur rejimdən canımızı qutaraq, başqa bizim yolumuz yoxdur. Azərbaycan qadınına qarşı bu cür hərəkət polis bizim polisimiz ola bilməz. Yəni bu polisə Azərbaycan qanı axa bilməz. Təşəkkür edirəm. Telefon nömrəmizi görür izləyicilər. Siz də zəng edib öz müşahidələrinizi paylaşa bilərsiniz. Məmnun etməyə buyurun. Baxın, Sevinç xanım, İlham Əliyev Avropa Şurasında götürdüyü öhdəliklər insan haqları hüquqlarına hörmət eləməlidir. Hörmət eləməlidir, icra eləməlidir. Deyir hörmət edirəm, amma mən deyirəm icra eləməlidir. Azərbaycan Konstitusiyasında verdiyi əsasən biz çıxacaq, haqqımızı istəyəcək və haqqımızı alacaq. Bir də yenidən deyirəm, Azərbaycanda ailə hakimiyyətindən, polis rejimindən, nə bilim, diktaturadan, anarxiyadan, bunlardan qutarmağın yeganə yolu mitingdir. Ona görə də indi yeni mitingimiz təyin olunub, onun haqqında danışacaq. Buyurun, Sevinç xanım. Sevinç xanımın səsi deyəsən. Mən sizdən elə 21 may mitingi barədə soruşmaq istərdim. Şərtlər nə olacaq? Yeri barədə nə deyə bilərsiniz? Nələr fərqli nəzərə almaq düşünürsünüz? Və 21 may mitingini bugünkü mitingdən daha da uğurlu etmirəm. Mən üzr istəyirəm, sözü mən götürmək istəyirəm, əgər etiraz yoxdursa. Qısa reqlamentə uyğun olaraq. Bəli, bəli. Yəni gördüm, yəni Orxan Bey yaxınlaşdırdı ona görə. Hə, deməli belə, 21 may mitingi yeri eyni, yeri bəlli, tarixi bir tək, tarixi fərqli 21 may, saatı da eyni. İndi Azərbaycan polisi sizə növbəti bir şans verilir ki, bugün buraxdığınız bütün səhvləri düzəldəsiniz. Mən İmamettin bəyin polis demişkən o sözündən razı deyiləm ki, İmamettin bəy mənim şəxsi subyektiv fikrimdir ki, onlar Azərbaycan balası ola bilməz. Onlar Azərbaycan vətəndaşı ola bilərlər, amma Azərbaycan balası ola bilməzlər. Azərbaycan balası qeyrətli bala olmalıdır. Azərbaycan balası namuslu bala olmalıdır. Burada gördüyün balalar kimi, burada gördüyün qardaşlar kimi, burada gördüyün insanlar kimi. Mən onlara Azərbaycan balası baxmıram. Mənə göstəriş gəlsə ki, get kiminsə 50, 60, 70 yaşlı anasını üzr istəyirəm, ayaqlarından tut qaldır, apar maşına qoy. Allah kətsin oradan gələn 5 manatı. 2 qoyun satıb gəlin polis olmuşsan da, yaxud 2 inək.
Elə bil öldü də nə olar? Elə bil öldü, hava dolu yağdı, öldü nə olar? Sən gəlib ama insan, ana de, ana. Sizin üçün ana bilinmir nədir? Doğrudur, başa düşürəm. Ama sən xalqın, cəmaatın anasını gəlib bu formada, bu vəziyyətə salırsan. Və səndən, ay serjant, kapitan sənə göstəriş verir. Səndən Azərbaycan anası, Azərbaycan balası olmaz. Nə qədər 20-30 min polis var, bəlkə daha çox. Gedin, işsiz qalın, amma qanınız qeyrətiniz olsun. Və ona görə deyirəm 21 mayda, ümid edirəm ki, çünki ümidlər sonda ölür. Ümid edirəm ki, Azərbaycan polisi nəhayət Azərbaycanlı olduğunu, məhz İmamettin bəy deməli, Azərbaycan balası olduğunu, qeyrətli olduğunu ortaya qoysun. Heç kim əlini qaldırmasın. Hətta Belarusiyada və digər dövlətlərdə kimi, əgər doğrudan da nələrsə baş verərsə, götürsün silahını qoysun, keçsin xalqın tərəfinə. Və mən bir söz demək istəyirəm buradan. 21 mayda saat 15:00-da 28 may metrosunun ətrafında bir nəfər kimi toplaşırıq. Buna hətta miting də deməyək gəlin. Aksiya deyək. Aksiya olsun bunun adı. Qardaş, adını nə qoyursan qoy. Amma xahiş və hər kəsdən tələb edirəm. Xahiş və hər kəsdən tələb edirəm. Hər bir Azərbaycan vətəndaşı çıxın haqqınızı tələb eləyin də. Qurban olum, çıxın haqqınızı tələb eləyin. Qadan alım, çıxın haqqınızı tələb eləyin. Ölüm hər birinizin ayağınızın altında. Çıxın haqqınızı tələb eləyin. Sizə başqa nə deyirik ki? Sizə başqa nə deyirik ki? Kimisə terrora çağırmırıq. Kimisə neçəsə illər həbsə çağırmırıq. Çıx haqqını tələb elə Azərbaycan vətəndaşı. 21 mayda 15:00-da 28 may metrosunun ətrafında Cəfər Cabbarlı meydan heykəlinin yanında və Qabil bəy bu mövzulara toxunacaq. Bilərəkdən qəsdən o mövzunu Qabil bəyə saxlayıram ki, Qabil bəy toxunacaq jurnalistlərlə necə müsahibə alınacaq, jurnalistlər orada hansı AB plandan istifadə edəcək, həmən mi jurnalistə ifadə müsahibə veriləcək, yaxud heykəlin ətrafında bu barədə Qabil bəyə sözü, yəni ki, zamanı gələndə danışar. Mən bilmirəm kim danışacaq məndən sonra, amma yenə deyirəm, çağırış edirəm, sona qədər qoşulacam, sona qədər gedəcəm. Öldü var, döndü yoxdu. O günə qədər ki Əliyevlər Azərbaycan vətəninin torpağının başının üstündə göylərdəki qara buludlar cəhənnəm olub gedənə qədər öldü var, döndü yoxdu. Mən siyasi bloger Süleyman Süleymanlı belə fikirləşirəm, altında cızıb peçatı da vururam. Buyurun. Təşəkkür edirik sizə. Buyurun. Təşəkkür edirəm, minnətdaram Sevinç xanım. Xahiş edirəm ki, canlı yayımı bəyənin və maksimum dərəcədə paylaşın. Və insanlarımızın bəzən narazılıqları var ki, ora heç kim gəlməmişdi, 5 nəfər gəlmişdi. Mən həmin insanları, yəni belə deyim də, nəsə kölgədə saxlamaq istəmirəm. Ancaq mən gördüyüm insanlar, yəni kameraya düşüblər. Hətta onları polislər aparıb və orada insanlar da olub, kişilər də olub. Amma mənə yazmayın ki, Orxan bəy, yəni biz də orada olmuşuq. Yəni mən gördüyüm insanlar, yəni kamerada polis maşınında olub və mənim məqsədim nədir? Və bu blogerlərin məqsədi nədir? Azərbaycanı bu diktaturadan təmizləmək. Azərbaycan xalqı demokratiya istəyir. Azərbaycan xalqı müstəqil yaşamalıdır. Azərbaycan xalqının nefti də var, qazı da var, qızılı da var, digər sərvətləri də var. Nəyə görə İlham Əliyev bu xalqı talamalıdır, bu xalqı əzməlidir, tapdalamalıdır, hüquqlarını əlindən almalıdır, siyasi məhbuslarla türmələri doldurmalıdır və biz İlham Əliyevin qabağında baş əyməliyik, xeyr ola. Bəlkə İlham Əliyev zəhmət çəkə, öz kreslosundan ayağa dura, gələ şəhid anasının qarşısında başəyə, gedə qazilərimizin qarşısında başəyə, ki sonra da gəlib bütün xalqı yığa bir yerə ki, ay xalq, çox üzr istəyirəm sizdən, sizin haqqınıza girdim, sizin milyardlarınızı taladım, sizin evladlarınızın haqqına girmişəm, sizin psikinə qoymuşam, Qarabağı erməni ilə Rusa satmışam, bəlkə İlham Əliyev gəlib bu meydanda bu sözləri deyə. Hə? Ona görə də 21 may mitingi saat 15:00-da 28 may Cəbbar Cabbarlının deməli heykəlinin önündə bugün olduğu kimi hər bir Azərbaycanlı gəlməlidir. Hər bir ana gəlməlidir, hər bir bacı gəlməlidir, hər bir ata, hər bir qardaş gəlməlidir ora. Mən dedim, ora ailəliklə gəlmək lazımdır. Ailəliklə etiraz eləmək lazımdır. Öz körpə balalarınızı belə götürməlisiniz. Çünki siz onların haqqını istəməlisiniz. Bülər İlham Əliyev bunu görməli deyə, siz İlham Əliyevin gözünə soxmalısınız bu etiraz mitinglərini.
Niyə? İlham Əliyev deyir ki, mənə siqnal verir. Bu xalq sənə siqnal verir də. Bu blogerlər sənə siqnal verir də. Səni burada söyürük, təhqir edirik, xeyr. Sənə deyirik ki, o kör gözünü aç, bax gör Azərbaycan nə gündədir. Sənin polislərin bürünləri sənin hakimiyyətini qorumaq üçün gör ahlı qadınlarımıza hansı dərəcədə zor tədbiq eləyirlər. Gör bizim kişilərimizə hansı zor tədbiq eləyirlər. Orada kişilər gəldi, Allahın olsun adını deyirdi, qolunu elə vurur, elə bir erməni tutub. Bu Azərbaycanlı balasıdır. O polislər hansı ki bürünləri zor tədbiq eləyir. Ya bəzi fərqi yoxdur orada qadın, kişi polislər. Fərqi yoxdur. Onlar Azərbaycanlı adını daşıya bilməzlər. Onlar Azərbaycanlı ola bilməzlər. Mənim məsləhətim buradan onlara odur ki, getsinlər öz qanlarını yoxlatdırsınlar. Görsünlər ki, hansı millətə məxsusdur. Hansı millətin qanını daşıyırlar. Ya atasından, ya anasından getsinlər, soruşsunlar ki, onlar kimə aiddirlər. Azərbaycanlı polis heç vaxt belə əsində əxlaqsızlıq eləyə bilməz. Əgər o polisin şərəfi varsa, ləyaqəti varsa, elə bilməz ki, o ahlı qadınların ayağına girib, çox üzr istəyirəm bir də ifadəmə görə, ayaqlarına girib onları qalxızmaq, elə bir ki, sən öz anamı belə əyləncəsə qalxızırsan, hə? Ana müqəddəsdir, ay alçaq, ay vicdansız, deməli sən ana qeyrəti bilmirsən nədir, sən həyat yoldaşı qeyrəti bilmirsən nədir, sənin qeyrətin yoxdur, sənin qeyrətin də, şərəfin də Mehriban Əliyeva və İlham Əliyevdir. Mən belə başa düşürəm sizləri. Çünki sizin qeyrətiniz olsa, siz o qadınlara qarşı o hərəkətləri eləməzdiniz. Gəlin indi o qadın polislərə, o gözlərinə açki taxıb, orada maski şov göstərən polislər var. Bax, onlar niyə açki taxırlar ki, onları tanımasınlar. Amma inşallah biz blogerlərdən vaxt eləyib, onları bir-bir analiz eləyəcəyik. Onların şəkilləri Azərbaycana gedəcək. Biz tapacaq, onlar kimdir? Onlar maska altında gizlənə bilməzlər. Onlar qadın adına ləkədirlər, sən polis ola bilərsən, sən qadın ola bilərsən, sən o formanı giyinə bilərsən əynə. Amma birinci o formanı giyinməmişdən öncə sən özün insan olmalısan. Sən özün insan balası olmalısan. O yoxdur sizlərdə. Siz 5 manata, 10 manata, nə bilim, baha hakimiyyətə yaltaqlıq eləyənlərsiniz. İrəli getmək istəyənlərsiniz. Sizdən heç vaxt adam olmayacaq. Çünki siz 5 manata özünüz yaltaq kimi yaşayıb ailənizə çörək pulu aparırsınız. Sizin yaşadığınız həyata nə deyim daha? Bürünləri, Azərbaycan xalqı hamı dərk eləsin, hamı bilsin, bürünləri Azərbaycan xalqı 21 may mitingində iştirak eləməlidir və heç kim ayrı-ayrılıqda gedib müsahibə verməsin jurnalistlərə. 15-0 təyin olundu, 15-0 meydana. Hamı meydanlarda olmalıdır. Hamı öz haqqını tələb eləməlidir. Nə qədər ki biz öz haqqımızı tələb etməyəcəyik. İlham Əliyevin nifrəti, İlham Əliyevin qəzəbi, Mehriban Əliyevanın şəri, böhtanı bizi əzəcək, tapdalayacaq. Balalarımızı Qarabağda öldürtdürəcəklər. Şəhid elətdirəcəklər. Qazi elətdirəcəklər. Gəlib azad söz deyən insanları türmələrə basıb siyasi məhbus kimi biz onların belə deyə azad olunmasına jurnalistlər, siyasətçilər başlayacaqlar ki, onlara azarlıq verir. Amma bu ölkənin başda duranları, dırnaq arası özünə prezident, vitse prezident deyənlər, bu ölkənin vardatını talan elədilər. Bu ölkənin bütün sərvətlərini Azərbaycandan qırağa daşıdılar. London, Amerika, Kanada, İsveçrə, Almanya, Fransa, hər bir yerdə bunların mülkləri var. Niyə? Mehriban Əliyeva, niyə sənin olmalıdır? Niyə İlham Əliyev sənin evladlarının olmalıdır? Kasıb Azərbaycan xalqının bir dənə evi olmamalıdır. Sənin bankların bürünləri Azərbaycanda bütün banklar İlham Əliyevə, Mehriban Əliyevanın qızlarına, şəxsən Arif Paşayevə məxsusdur. Niyə görə bürünləri Azərbaycan xalqının banka olan kreditlərini bağlamırsan? Sual eləyirəm. Bu cür ağır döyüşlərdə, hansı ki o döyüşlər İlham Əliyev 44 günlük sənin oyunun idi. Apardın bizim cavan gidlərimizi qurban elədin, şəhid elədin, qazi elədin, amma öz evladını, məmurların evladını, deputatların evladını apardın, haradasa gizlətdin.
Sən birbaşa xainsən, vətən xainisən, sən Azərbaycanın bir nömrəli düşmənisən. Sən bizim balalarımızı qəsdlə aparıb şəhid eləmişsən. Sən bizim balalarımızı aparıb qəsdlə qazi eləmişsən. Bürünləri doları mağlic eləmirsən. Çünki sən düşmənsən. Sən Azərbaycan xalqına düşmən kəsilmişsən. Sənin atan görbəgörün dəsti xətti ilə gedirsən. Azərbaycanın genofondunu məhv eləməkdir sizin məqsədiniz. Ancaq bir gün onun hesabatını mütləq verəcəksiniz İlham Əliyev, Mehriban Əliyeva. Bu xalqa cavab verməli olacaqsınız. Nəyə görə bu xalqı bu qədər əzdiniz, tapdaladınız, bu xalqa nifrətiniz hardan yarandı sizin? Nəyə görə bu xalqın bu qədər haqqını yediniz? Hamısının bir-bir cavabını verməlisiniz. Üzümü tuturam Sovetski sakinlərinə. Sovetski sakinləri həmişə bu hakimiyyətə protik edib. Bugünləri DTX-nın bəzi işçiləri çıxır deyir ki, biz cənab prezidenti dəstəkləyirik. Ay, hansı işinə prezidentin dəstəkləyirsən? Ay, diginən mən də görürüm də. Bəlkə mən koram, mən görmürəm. Bəlkə buradakı insanlar, blogerlər. Bəlkə görmürük İlham Əliyevin, belə deyim də, inkişafını, inkişaf nağıllarını. Ay, Azərbaycanda millət acından ölür. Azərbaycanda kasıblar ət alıb yiyə bilmirik. Azərbaycanda büyükləri kasıb balaları meyvə özünə həsrət deyir. İnsanlar məktəbə uşaqlarını yollaya bilmirlər. Əyin başları yox, ayaqqabıları yox, dəstikləri yox. Bunun nə qədər görə vicdansız, axmaq, vətənin xəyanət eləyən olasan ki, bunları gözüm yumasan ki, ay yox, İlham Əliyev əladır. İlham Əliyevin bir dənə yaxşı əməlini gətirin, qoyun ki, İlham Əliyev Azərbaycan xalqı üçün nəsə eləyib. Azərbaycan xalqını dünyada tanıdıb. Ay İlham Əliyevin hakimiyyəti Azərbaycanı ən pis təbliğ eləyənlərdən biridir dünyada. Ən bərbat təbliğ eləyənlərdəndir dünyada. Çünki onun deputatları Avropa Şurasından deputatlar gələdi, onlara çox üzr istəyirəm Sevinç xanım, buradakı qadınlardan. Onlara əxlaqsızlıqlar gətirirdi otelə. Bunu Avropa Şurasının deputatları deyir, ay zaman. Görün, bunlar bizim qızlarımızı hansı fahişəliyə sürgəliyiblər. Bunlar ölkəni nifrət edirlər bunlar bizə. Bizim bir yeganə çıxışımız var. Meydan, meydanda olmalıyıq. Haqqın sözünü deməliyik. Əliyev hakimiyyətini rədd eləməliyik. Təşəkkür edirəm. Deməli, icazə versəydiniz, icazə versəydiniz, mən deməli, bəzi məsələlərə toxunardım. Çalışacağım çox qısa olsun. Birinci, bu blogerlər 10 saatdır artıq yayımdadır. Mən də hələ indən sonra çıxacağım. Görürsünüz, boş durmaq yoxdur, yola davam. Bundan sonra mən Repressiya Son kanalında meydana çıxanların fikirlərini, suallarını, onların məsləhətlərini orada eşidəcəm. Ən çox narazı qaldıq dindarlardan və qazilərdən, çünki 15 yaşına kimi artıq dünən əmr verdilər sırağa gün, deməli, çarşabları yığışdırırlar, hansı ki, nə deyirlər onun adına, belə... Hicabları, üzr istəyirəm, hicabları yığışdırdılar, qadağan elədilər. Bu dindarlara böyük təsir eləməli idi, dini imanı olanlar meydana axın eləməli idi, hicab namus deməkdir. Qazilər də məni qane etmədi, hərbi formalarda qaziləri gözləyirdim ki, orada mən onlar danışsın, onları maşına bassınlar, görün necə basırlar, basardılarsa Türkiyəni, Türkiyə media qurumları dəhşətli dərəcədə daha sərt şəkildə yayınlayacaqdılar, onsuz da yenə yayınlayacaqlar. Mən bunu istəyirdim orada onlarla, yüzlərlə qaziləri görüm, yoxsa Çingiz Mustafayev rəhmətlik düzmü deyib. Tankdan qorxmayan oğlanlar nəyə görə polis dəyənəyindən qorxmalıdır? Qaldı polislər, bu polislər deməli necədir? Səhlab Bağırovu tanıyırsınız, hansı ki Azərbaycanlı türk deyil. Şemayi deyən polkovniki tanıyırsınız, kürddür. Bundan başqa Levon Kursakyan general vəzifəsində vilayət Eyvazovun mavini birbaşa tərtəmiz ermənidir, Xocalı soyqırımının da komandir olmuş şəxsdir, İlham Əliyev tərəfindən gətirilib. 2004-2005-ci illərdə pasport stola, sonra miqrasiya xidmətinə vətəndaşlıq verilibdir. Axırından Levan eləyiblər, Kursakyan nını siliblər, Kursakya eləyiblər, güya Gürcistan vətəndaşdır. Mənə Gürcistanda elə bir vətəndaş göstərin, görüm hansı Gürcünün adı, familiyası elədir. Təmiz ermənini gətirib qoyublar general vəzifəsinə. Bunlara baş əyən polislər, bunların qabağında donbalan polislər Azərbaycanlı ola bilməz. O xalqı dəyərləm vətən, polis olmağın da bir həddi var, bir hüdudu var. Yəni, mən onlara Azərbaycanlı demirəm,
onlarda namus qeyrət deyilən anlayışı ola bilməz. Xalqı döyən polislərdən gedir söhbət, xalqın cibinə narkotik atan, qadın alverinlə məşğul olan polislərdən gedir söhbət. 500-600 manata görə hər şeyini satası şərəfsizlərdir. Onlar heç vaxtı düzəlməyib, heç bundan sonra da düzələsi deyirlər. Bundan başqa mitinglər məsələsinə toxunum. Növbəti miting may ayının 21-idir. Ən əsası biz daha çox olmalıyıq. Birincisi, ikincisi, eyni saatda, eyni dəqiqədə biz qruplara da, orada olan təşkilatlar, partiya nümayəndələrlə əlaqə saxlayacaq. Eyni saatda hamı yığılacaq, qıraq, ətraf, hər yer insan dolu olacaq və orada bir eyni saatda, eyni dəqiqədə göstərilən saatda heykəlin qabağında mı, molun qabağında mı, hamı birdən yığışacaq. Baxın, bir şeyi təsəvvür edin. 100-dən çox insanı həbs elədir. Saxladılar da, həbs deməz. Bir saat saxladılar, cəmi 2 qadını 3 saat saxlayıblar. Onda biri özü etiraz edirmiş ki, orada bir nəfər keçmişdə elə bilir maska taxmayan bir gənci, hansı ki o idmançı gənci idi, etiraza çıxmışdı. Onu polisə dedi ki, sizi vuracam dedi, məni vadar eləməyin dedi. Həmən onu əvvəl maska taxmayıblar cərməli bəy, ona görə incidiblər və qadına da alladıblar ki, uğurluq eləyib. Yəni o buraxılmayınca qadın oradan əl çəkməyib. Sözüm indi onunla getmir. Növ polislərin bişdiyi, bəyəq İmaməddin Əlimanov göstərir, İsmail Zalovu göstərir, polisə dəstəyin rəhbəri deyilən bir namussuz, şərəfsiz var. O qədər qeyrətli olanları hələ iş adamlarını tovuzdan belə həbs elətdirib, o bir namus köpəy oğlu. Deməli, həmən o İsmail Zalov da oradaydı. Çox böyük narahatçılıq yaşatdıq biz hakimiyyətə. İndiki addımlarımızı necə atacaq? Kimsə mitingə gəlirsə, kimsə soruşsa deməsin mitingə gedirəm. Qəsdən özləri söz salır, elə mülkü polislər yollarda və yaxud avtobuslarda olur. Eyni saatda, eyni dəqiqədə mərkəzə yığışmalıyıq. 100 nəfər adamı tutdular, elə oradan 25 nəfəri tutublar. Düzdür mü? Düzdür. Qardaş, onsuz da tutasıdırlarsa, elə hamı, heç kim, jurnalistlərə də demişik, artıq bilirlər, heç kim intervi vermir, heç kim mikrofona yaxınlaşmır, eyni dəqiqədə birdən-birə yeriyirik hamımız lazım olan nöqtəyə. Lazım olan nöqtəyə yeriyirik və orada da şuararımız səsləndirir. Qoy oradan yavaş-yavaş tutsun. Biraz da qol-qola girəcəyik. Və salam. Bundan başqa, əziz həmvətənlərim, əsas sizlərsiniz. 2 həftədən bir daha mitingdir. Tez-tez mitinglər olacaq. Dayanmaq yoxdur, durmaq yoxdur. Əgər ayın 20-sinə kimi Əli Kərimli miting elan edərsə, çünki özü söz verib etiraf eləyibdir. Biz mitingin vaxtını dəyişə bilərik, müzakirə edə bilərik. Əli Kərimlinin mitingə ya dala ya qabağa çəkə bilərik. Bu da aydın məsələdir. Sadəcə olaraq məqsədimiz nədir? Bütün sosial şəbəkələri darmadağın eləyin. Elə günü bugündən hər yerdə 21-i qeyrət namus günüdür. Bu dəfə qazilərə aid videolar çəkəcəm. Bəli, utandırıcı videolar da olacaq. Sovetsk sakinləri. Gördünüzmü? Heç kimi yemədilər. Bir iş görəndə, bir də buna toxunum yekunlaşdırım. Bir iş görəndə, əziz həmvətənlərim, bunun gələcəyini düşün. Nə ola bilər? Baxın, indi getdilər. Bundan qabaq da o qadınlardan polisə aparılıb, buraxılan olmuşdu. Bu neynədilər? Bunun aqibəti nə oldu? Heç nə də. Sabah da mitingə çıxacaqlar. Bir sünə, haçan hakimiyyətimiz dəyişəcək ya. Onsuz da yekunlaşıbdır. Putinin də axırı çatıb, İlhamın ağababası, İlhamın da axırı çatıb. Hakimiyyət dəyişəndə 100 minlərlə ermənilər istər-istəməzdə məmurlar, elə məmur var, 20 min evi var Bakıda, binaları var Bakıda. Hamısı qaçacaq. O evlərə hamısına, meydana çıxan qeyrətli anaların balaları devlət qulluğuna gələcək. O evlərlə təmin olunacaq. Bütün hamı yaxşı yaşayacaq. Hamı yaxşı yaşayacaq. Pulsuz təhsil, pulsuz səhiyyə. Amma onlar ödülləndiriləcəklər. 200 minlik ev birdən-birə deyəcəksən, ala bax, mən mitinglərdə olmuşam. Video göstərəcəksən, hər yerdə düşmüsən videoya. Göstərəcəksən, vəssalam, qutardı getdi. Ödülləndiriləcəksən. Və bütün devlət qulluğu sizin balalarınızdan, sizin soyunuzdan olacaq. Çünki ölkəmizi, soyumuzu, genofondumuzu məhv eləyiblər. Qaldı ki, kimsə mitingə gəlmişəm, qıraqda, bucaqda durmayın. Gördünüz, durdunuz, ortada polislər tutdular, qıraqdaşları qorxudular. Qardaş, heç kim mikrofona yaxın getməyəcək, hamı toplu halda qıraqda duracaq, eyni saatda, eyni dəqiqədə hamı yürüş eləyəcək. Meydana tez gələn çalışsın, olmasın, 150-200 metr ətraflarda olsun, ətraflarda, qutardı getdi. Əgər polis yolu kəsibsə,
haradasa çökəsibsə, orada yığılın. Eyb yox, bu dəfəki mitingdə 10 nəfər yığıldın, keçə bilmədin barikadanı. Gələn dəfə 20 nəfər, 50 nəfər yığılacaqsan, keçəcəksən barikadanı. Çox sağ olun, təşəkkür edirəm. Salam, akşamınız xeyir. Hamınızı salamlayıram. Çok İnşallah 21 mayı hamı mitingə çıxmalıdır. Qardaşlar, bu qazilər də ailələrin yığıb çıxmalıdırlar mitingə. Videoda durub demək ki, mənim pulum yoxdur, mənim param yoxdur. Hər arvadı var, ailəsi var, ailə qarşıdır, yığılın çıxılmıyor. Qaldı ki, polis qadınlar var. Mən üzr istəyirəm Sevinç xanımla bu qadınlardan. Onlar polis deyirlər. Üzr istəyirəm, onlar polislərin kurasiyasında olan. Eşidirsiniz mənim Sevinç xanım? Bəli, bəli, eşidirsiniz. Hamınızı eşidirik. Bəli. Bəli, eşidirik sizi. Ha, o kadın polisleri var ha. Onlar polis değil. Onlar gece barlarında üzeri eleyen parçalardır. Hamısında polis forması giyindirip bırakırlar cemaatin üstüne. Ona göre üzeri sıfatları bağlıydılar. Hani mesela onlar hep işleyen parçalardır hamısı. Kaldı şey umumiyetle polis yoktu. Azerbaycan'da resmi polis forması İlham Əliyevin şahsi nayonikleri var. Onun qolçamaqları da onlar. Onlar polis deyirlər. Onlar hamısı nayomniklərdir. Məhkəmələrdə yüzə duranlardır. Anaları, bacıları orada olanlardır. Bir yəni normal Azərbaycan kişisi o hərəkət eləməzsin. Mən yüzüm iminlə bir oğlu üçün ən birinci qapoşluyum. Hə, nə oldu? Qarabağda bu işimiz. Bir əstəkandan su içirdik. Heç kim COVID olmadan. Muhabbət verən kimi COVID başladı. Bizlə Bunu mən həmişə demişəm. Mitingi tez-tez eləmək lazım qardaşlar. O görə sizə hamı eşidir. Tez-tez eləmək lazım. Yaya gedir. Üç həftədən bir yox. Hər həftə öz Bakıda yox. Dəksin qayıtda yox. Hər yerdə. Hər öz kəndində, rayonunda, şəhərində dökülməyə də ehtiyac yox. Təşəkkür edin. Buyurun. Opsional nə? Revolusiyalar. Lenin bir yaşam lampayla inqilab elədi. Biz bu internetdən bir daha bilmirik. Sağ olun Sevinç xanım. Sağ olun. Çox sağ olun. Sağ olun. Buyurun, eşdirik sizə. Deməli, icazə verirsiniz. Mən də bir 2-3 dəqiqə danışım Sevinç xanım. Deməli, Azərbaycan xalqı bunu anlasın ki, mən təşəkkür edirəm bloger qardaşlarıma ki, mənimlə həmfikir oldular. Yəni, bu polislər Azərbaycanlı ola bilməz. Yenə deyirəm, bunlar Yezidi Kürdlər və erməni mənşəlli polislərdir. Əsas da əmirləri verənlər onlardır. Deməli, Azərbaycanda bu saat nə proseslər gedir? Bir qrup dələduz, quldur məmurlar, nazirlər, icra başçıları, komitə sədirləri, bələdiyyə sədirləri, yapa sədaqəti ilə qulluq edənlər Azərbaycan hakimiyyətini zəbt ediblər. Hakimiyyəti konkret olaraq zəbt ediblər və burada quldur məmurlarla kasıb təbəqə arasında bir müharibədir sözün əsl mənasında. Elə bil ki, sadə vətəndaşlar yaşamaq istəyir, bu hakimiyyətdə oturanlar isə polis gücünə insanların kislorodunu, havasını bağlayır. Hara gedirsən polis maniyəsi ilə rastlaşırsan. İlham Əliyev deyir, siqnal ver, şəhid ailələri, qazilər, nə bilim, övladları, şəhərlərin tutulanlar, Gəncə hadisələri, Sovetska sakinlərinin özünü götürək, gedirlər prezident aparatına daran, şulanmağın polislər bağladı, maşınlara doldurdular, uzaqlaşdırdılar. İcra hakimiyyətinin qarşısına gedirsən, daran polislər gəldi, sirena, xof yaradırlar, apardılar. Deməli, burada polislə Azərbaycan xalqı arasında bir böyük bir mübarizə gedir. Bunlar nazirlər, Səhlab, Vilayət Eyvazov və çəkdiyim adını sadaladığım bütün klanlar, Naxçıvan klanı, Ermənistan klanı, bunlar istəməzlər hakimiyyəti əldən versinlər. Yenə deyirəm, burada var dövlət var. Xalqı bağlayıblar, aziz vəziyyətə qoyublar. Bu günləri pandemiyanı bəhanə gətirib İlham Əliyev Azərbaycanda artıq maska satır. Qurtlu maskaları satır Azərbaycan xalqına. Bu yandan da maska qərarını təyin edibdir. Amerikada yaşayırsınız, mən İsveçrədə, Almaniyada, Fransada yaşayanlar var. Harada var maska? Bunu təbliğ eləmək lazım. İnsanlara aidmək lazımdır ki, ay millət, qalxın ayağa haqqınızı tələb eləməyi bacarın. Dünyanın heç bir yerində açıq havada maska yoxdur. Amma bu günləri maskanı bəhanə edirlər.
Bir balaca maska burnundan aşağı düşen insanları polis işkence edir. 100 manat, 200 manat cərimə edir. Qayı işçiləri insanlara zülüm edirlər. Ştraf maşınları hara geldi özlerine nazınak geldi protik koyur insanların dərisini soyurlar. Belediyeler insanları incidir. Həkimler incidir. Təhsil sıfır dərəcəsində. Haqqımızı tələb etməliyik. Bunlar deyir ki, biz ölkəni talıyaq, neftini, qazını, qızıl yataqları, prezidentin qızının adına olsun, hər şey bizim olsun. Nehran mafiyası Nehrəmdən basa-basa geçsin, Qazağın gömrüyündə diyansın, Nehrəm mafiyası geçsin, nə bilim, Lənkaranda diyansın, Nehrəm mafiyası geçsin, Balakəndə diyansın, nə bilim, bu Nehrəmli dostudur, məhlə şəxsidir, əməoğlusudur, özəlləşdiriblər hər yeri. Bunlar hakimiyyəti əldən vermək istəyər, yox. Təbii ki, bunlar polis gücünə insanları əzməyə çalışacaqlar. Və bu barikadanı qırmaq lazımdır, bu xoftan çıxmaq lazımdır. Mən qısa bir bənzətmə deyim, bu ilə də sözümü tamamlayıram. Elə bilin ki, azərbaycanlılar balaca bir uşaqdır, körpə bir uşaq, hansı ki onu sünnət eləmək istəyirlər. Bu bilir ki, bunu sünnət eləyəcəklər, qorxusundan qaçır, çıxır ağzın başına. Və buna deyirlər ki, ay uşaq, düş aşağı, düş aşağı, bu uşaq da düşmür. Bilir ki, düşsə, bunu kəsəcəklər. İndi Azərbaycan xalqı da dönüb bunun gününə, polis bunları o qədər qorxu içərisində saxlayıb ki, biz mitingdə çıxanda polis bizi döyəcək. Ha, polis döyəcək, gedib nə qədər şəhid verdi, nə qədər qazilərimiz oldu. Yəni bilin ki, burada sizin qarşınıza çıxanlar da Yezidi kürdlərdir, erməni polislərdir və bu ilə də orada mübarizə aparan, özünü doğrayıb öldürənlər, körpüdən asanlar, özünü lezvalayanlar gəlsin, diyansın xalqın qarşısında və bu Yezidi kürd erməni polislərinə qarşı mübarizə aparsınlar. Təşəkkür edirəm. Sevinç xanım, eşidirsiniz mi? Deməli. Təşəkkür edirəm, forum. Teşekkür ederim. Demeli, polisler, özünüz eşitiniz, biz dediğin zencelerler, insanlar da size karşı olan nifretin ne derecede olduğunu siz özünüz gördünüz. Ben ümit ederim ki, bütün bu deyilenden sonra özünüzde Türkler demiş, biraz çeki düzen verirsiniz. Eğer burada, bugün Azerbaycan'da kimse özünde şerefli namuslu polis deyirse, halkına karşı, eğer Azerbaycanlı özüne deyirse, halkına karşı, zülüm verməkdən çəkinəcək. İstənilən yoluna fərqi yoxdur. Sənin məsələn aynı 21 mitingdir. Sənə gəlib deyir rəisin ki, gedəcəksən, dağıdacaqsan. Sən də ora adı yazmışam. Sən buna intina eləməsən. Fərqi yoxdur istənilən yoldan. Yeri gəlsə sən ərzəni yazıb işdən çıxmalısan. Çünki sən düşünməlisən ki, mənim anam ora çıxır. Mənim anamın problemi var. Mənim anam çıxacaq ora etiraz edəcək. Xəstə anam. Mən ona Əxlanla tutup kaldırıp aparıp maşına koyabilirim. Bu benim şeref ve ləyaqatıma sığmaz. Bunu sen dərk eləməsən Azerbaycan polisi. Eğer özünün sözsüz ki, yine deyirəm. Şerefli, mən şerefliyim. Mən evimde həqi arvat saxlayıram. Mənim evimde oğul böyüdürəm deyən polis varsa, bunu sen düşünməlisən. Aynı 21'i necə ki Belarus'da ve diğer ülkelerde polis keçdi xalqın tərəfinə. En azından sen de nəsə o istiqamətdə bir cəhdlər göstərməlisən. İkinci bir, müxalifətə buradan səslənirəm. Müxalifət, Azərbaycan müxalifət. Burada sözsüz mən həqiqi müxalifətdən söhbət edirəm. Ha, mən tip müxalifətdən onlar səni elə aləm tanıyır Azərbaycan onları. Azərbaycan sizi tanıyır. Həqiqi müxalifət. Artıq özünüzü göstərməyin zamanıdır. Varlığınızla yoxluğunuzu artıq hiss elətdirin bu xalqa. 30 ildir hiss elətdirmirsiniz. Heç olmasa bu oğlanlara dəstək olun. Görürsünüz ki, meydanlarda tək qalmışıq. Yeri gələndə bizdən çox qüvvəniz var. Tabelinizdə olan şəxslər var, partiya üzvləri var. 10 minlərlə, 100 minlərlə artıq hərəkət eləmək zamanında. Oturub elə ancaq boş-boş danışmaq, ilham eləyib məsləhət verməkdən olmur. Görürsünüz ki, xalq əziyyət çəkir. Xalq bugün çıxıb meydanlara, dözülməz vəziyyətdir ölkədə. Dəstək olun da blogerlərə. Dəstək olmaq zamanında artıq. Birləşmək zamanında artıq. Biz necə birləşirik, xalqı meydana çıxır, siz də bizə dəstək olun. Bəsdir də ay söyüş süyəndir, ay Avropada oturub nə qarır, neynir? Ay Avropada otursam da mən, mənim ürəyim yanır bu xalq üçün. Bugün mənə bir nəfər Sevinç xanım yazır ki, deyir mənimdir, getmişəm marketə, balam deyir, oğlum əlini çiyələyə uzatdı, 5 manatdır deyir. Mən deyir, utandım, çəkildim qırağa deyir, bu xəcalətdən deyir, mən ağladım deyir, hönkür, hönkür, kişidir. Deyir 5 manat olduqsun, ben cimde pul olmadı. Uşağımı mən çiyəliyə alıb yedirə bilmədim deyə. Əzizən vətənlər, bu dözülməz vəziyyətə dözmək olar mı?
Və buradan xalqa çağırış edirəm. Ümitsiz olmaq lazım deyil. Ümid sonda ölür. Ümitsiz olmaq lazım deyil. Özünüzdə cəsarət tapın, çıxın meydana. Qorxmaq, çəkinmək lazım deyil. Bu rejimi əl-ələ verib əzizəyir. Və polislər bir daha deyirəm. Yoxsa deyir, külahlar dəyişər. Şərti şunda kəsdik, xırmanda yavalaşmayaq. Polislər. Özünə mən şərəfliyəm, mən qeyrətliyəm deyən polis. Bugün siz Azərbaycan xalqının azadlığının qabağını kəsən yeganə maniyyəsiz siz. Çəkilin qırağa, qoy xalq insan balası kimi gün görsün. Bu qədər. Təşəkkür edirəm. Təşəkkür edirəm. Mən də son olaraq bunu demək istəyirəm ki, indi ola bilsin mənim sözlərim, fikirlərimiz üstə düşmür qardaşlarla. Mən də belə deyirəm ki, Azərbaycan xalqı, əgər sən özünə hörmət qoyursansa, əgər sən ölkəndə dəyişiklik istəyirsənsə, əgər sən həqiqətən də bu diktaturadan, ailə hakimiyyətindən, bu nə bilim, inoplaneti, yəni bu başqa yerdən gəlmiş şeylərdən, adamlardan azad olmaq istəyirsənsə, gəl haqqını istə, özünə hörmət elə, balana hörmət elə, hər şeyinə hörmət elə. Ola bilsin, mən polislərə çox acılamıram. Çünki, qardaşlar, biz çox gəlmirik. Siz çox gəlin, görüm, onu polis edə biləcəyim. Onun rəisi onu orada döyür, orada söyür. Çünki onlar 20 nəfər qadın çıxır, 10 nəfər kişi çıxır, deyir, siz 500 nəfər siz niyə tutmuşsunuz onu? Niyə boğmadınız, niyə gətirmədiniz? Mən anlayıram, bunlar onu etməməlidir. Bunlar polis, nədir, polisdirlər, bunlar belə şeylərə etməz. Bunların şərəfinə, ləyaqətinə və polisin özünün qanunları var, o qanunlardan çölə çıxa bilməzlər. Yəni, mən bunları anlayıram. Amma nə edək? Onların əlindədir. Ona görə də mən yenə də öz fikrimdə qalam. Hər əlində öz fikri var. Hər kəs 21 mayda 28 may metrosunda Cəfər Cabbarlı heykəlinin önünə gəlib haqqını istəyir. İlham Əliyev, əgər polisləri haqqını istəyənlərin üstünə göndərəcəksənsə, o birisi mitingdə sən göndərmə onları. Biz o birisi mitingləri hərə öz rayonunda öz polis idarəsinin qabağını getirəcək. Bax, buradan sənə deyirəm. Bütün polis idarələrinin qabağında miting getirəcəm. Unitazı sınan, nə bilim, lampuşkası işləməyən, ayaqqabısı olmayan, nə bilim, maşının turbası kırılan, qapısı örtülməyən, hamısını göndərəcəm polisi, polis idarələrinin qabağında. Nədir bu ölkədə? Nə? Haqqını istəyən yanında polisi göndərsən. Polis deyir ki, sənin problemin var, deyir, deyir ki, orada nədir? Polis idarəsinə orada sənin problemini həll eləyəcək. Nədir? Polis idarəsi hər problemi həll eləyəcək. O unitazı qırlandı sən polis idarəni göndərdirəcək. Elektrik lazım olan evi də hamısını göndərdirəcək. Gələn səfər ki, mitinglər polis idarəsinin qabağında olacaq. Bəsdir tabir belə. Cəmaat çıxıb haqqını istəyir. Nə etməlidir? Nə etməlidir bu cəmaat? Cəmaatın balası ac qalır. Çıxıb deməsin mənim balam acdır. Çünki sən onu oğurlayıb öz balalarını göndərsən. Yekə kişisiniz, hə? Oturmuşsunuz, hərəniz bir kreslonu yerlənmişsiniz, bu xalqın malını talan edirsiniz. Şərəfiniz, qeyrətiniz olsun. Sevinç xanım, sizə də minnətdaram ki, qoşdunuz 21 mayda 28 may metrosunun önündə Cəfər Cabbarlı heykəlinin qabağında xalqı gözləyirik. Gəlin, biz bunlardan xilas olacaq. Sağ olun. Sağ olun. Təşəkkür edirəm, Sevinç xanım, minnətdaram. Həqiqətən də mən çıxışımı çox qısa eləyəcəm. Hamını 21 may mitinginə çağırıram, aksiyasına dəvət edirəm. Gəlin, həmrəy olaq, gəlin öz haqlarımızı tələb eləyək bu hakimiyyətdən ki, hakimiyyət həqiqətən də bizim balalarımızı güdaza verməsin, Azərbaycan xalqını əzib tapdalamasın və analarımızdan, bacılarımızdan, qardaşlarımızdan, atalarımızdan hamısından 21 may saat 3-də 28 may metrosunun qarşısına gəlməyi sizdən rica və tərəqqi edirəm. Çünki biz bir yerdə güclüyük. Bir yerdə də olmalıyıq ki, diktaturanı devirək. Təşəkkür edirəm. Yaşasın Azərbaycan xalqı, yaşasın Azərbaycan. Təşəkkürlər.